icra başçını tuturlar o icra başçısından bu icra başçının bu icra başçına başçı, o icra başçının güya ki bu necə deyirlər islahatlardır. İndi mən bir məsələni deyəcəm sizə. Birisiniz bu icra başçı əvvəl RAKOM katibi idi. Mən bunların heç birinə günah görmürəm. Ona görə ki mən yenə qayıdacam tərtar məsələlərinə. Çünki RAKOM katibinin icra başçının vəzifəsi birbaşa vəzifəsi aşağıdan pulu alıb yuxarıya ötürməkdir onu biz neçə illi görürük illər bu sovet yaranandan ta bugündə kimi daha doğrusu üzr istəyirəm aşağıda alıb yuxarı götürmək Mirzə Fərbağrovun və ondan sonra gələnlərin dövründə olmayıb son vaxtlar aşağıdan alıb yuxarı götürürəm əgər bunlar bir gün bir ay gecikdirsələr haqqlarını yuxarı çatdırıq haqqları bunları vəzifədə oturmağa qoymazlar həm nazirlər belə də həm icra başçıları belədir Bunlar hamısı alıb ötürməlidirlər yuxarı. Çünki bilirsiniz, məsələn nə, nə dədi. Get-gedə nəyə görə artıq başlayıb icra başını pul almaq. Neftdən artıq o qədər pul gəlmir. İndi bir-birlərindən alırlar. Bir-birlərini boğub bir-birlərin axırına çıxmaqdır. Bə bütün aldıqları Azərbaycan xalqının kürəyindən, belindən çıxartdıqları o pulları da Moskvasda yatırma qoyublar. Onun üçün Moskvanın qarşısında bizim dilimiz belə qısadır. Qorxuluq səsimizi çıxartmağa. Bilirsiz hər bir deputatın, hər bir icra başçısının, hər prezident administrasiyasının əməkdaşının yatırımları var Moskvada. Sizsiz klubdur, nə bilim, nə klubdur, barlardır, kafelərdir, obyektlərdir, zavodlardır, fabriklərdir. Hansı ko zavodda, fabrikdə burada tikilməli idi. Burada olmalı idi ki, mənim xalqım işləsin. Bilirsiz, e, zavodları söktüz. Fabrikləri söktüz. Kombinatları söktüz hər şeyi söktüz ki, heç kim işləyə bilməsin, heç kim qazana bilməsin, heç kim ailəsini pul aparmasın. Əsl yanaştırə budur. Əvəzində nə verdiniz bizə? Əvəzində 28 il bundan qabaq bizi yığdınız baş meydanına və dediniz ki, ə, gedin əmanət kasalarından öz hürriyyət payınızı alın. Hürriyyət payı nə idi? Mirzəzadlı oxuyanlar Yəpilərlər, oxuy meydan oxusunlar. Məcəzəlilərin hürriyyət payı nə idi? Bizə verilən vaoucher. Əlimizə bir vaoucher verdilə hər birimizə ki, bu sizin hürriyyət payınızdır. Biz sizə xoşbaxt diləyirik bu hürriyyət payı ilə. Biz də bu hürriyyət payının istisnasına qızındıq. Nə oldu axırın? 3-4 ildən sonra hər birini satdırır bir şivanə, 2 şivanə. Bu da elə sizin bir 5 manat, 10 manat. Deməli bizim azadlığımız 5 manat, 10 manat alındı. Hər birimizdən Hurriyet payımız bizim var dolu, dövlətimiz bizim əlimizdən alındı. 5 məmmədə 5 manat 5 manat 10 manata.